Ramazan haqqında sizlərə bir neçə tövsiyəmiz var. Heç bir faydası olmayan proqramları, oyunları telefonunuzdan silin. Oyunların, telefondakı filmlərin hamısını silin. Əyləncə üçün heç bir tətbiq etmə cihazınız da olmamalıdır. Hə, başlayım. Ramazanın ilk günündə ən azı 5-ci seriyanı bitirə biləcəm inşallah. Deməyin. Belə etməyin. Allah bir xəbərdarlığı eşitməyinə baxmayaraq, görməzdən gələnləri və daha sonra dəyişəcəyini deyənləri sevməz. Allah belə insanlardan bəzən çox sərt bir dillə bəhs edir. Rəbbinin ayələri özünə xatırladılarkən onlardan üz döndərən, əvvəlcə etdiyi günahları unudan adamdan daha zalım kim ola bilər? Başqa şəkildə desək, xəbərdarlıq edilməsinə baxmayaraq, məsuliyyətsiz davranandan. Bu səbəbdən bunu ciddiyə alın. Əyləndirici, vaxt öldürən şeylərdən uzaq durun. Bu ay Allahın sözlərinə və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin tövsiyələrinə uymalıyıq. Bu da bizi korlaşdıran şeylərin qarşısına almağımız mənasına gəlir. Bu işi sonlandırmalısan, bunu həyatının bütünü üçün dayandıra bilməsən belə, ən azından bu aya hörmət etməlisən. İlk tövsiyə budur. İkinci tövsiyə isə odur ki, uzun gecələr keçirməyin. Əgər məscidə təravih üçün gəlib, əlavə olaraq da namaz qılır, amma sübh namazına qalxmırsınızsa, ya da sübh namazını qaçırdacam, amma uzun bir gecə keçirdim, problem olmaz deyirsinizsə, məsələnin əsasını anlamamışsınız deməkdir. Ən təməl namazlar məsciddəki sübh və işa namazlarıdır. Ramazandakı ilk hədəfimiz budur. Ancaq bunları etdikdən sonra başqa şeylər də əlavə etməlisiniz. Təravihdən sonra çox söhbətə qalmayın. Məscidə 8 dəfə, 20 dəfə, 4 dəfə və ya 6 dəfə gəlmiş olduğun önəmli deyil. Bunun heç bir mənası yoxdur. Məscidə gəlib namazını qıl və evinə yatmağa get. Dost-tanışı evə çağırıb, gecə saat 2-yə qədər oyaq oturmayın. Çünki sübh namazına qalxmaqda çətinlik çəkəcəksiniz. Belə etməyin. Sübh namazı üçün daha çox vaxt ayırmaq lazımdır. Gecə oyaq qalıb sübh namazını gözləyib, yox, yox, sübh namazına qədər oturacam, buna görə namazı buraxmaram deyə bilərsən. Amma bu vəziyyətdə də namaz qılarkən ayaqda yatacaqsan. Əslində isə sən həqiqi bir namaz qılmalısan. Məsələ namaz qılarkən ayaqda dayanmaq deyil, buradakı məqsəd xuşunu tapa bilməkdir. Gecələr düzgün bir şəkildə yatın və sonra qalxıb namaz qılın və sübh namazından zövq alın. Bunu özünüzə məqsəd edin. Allah Quranda sayı tamamlayın dediyi üçün 12 yaşından böyük uşaqlarınızı hər gün sübh və işa namazlarına oyatmağınız onlarda çox gözəl izlər buraxacaq. Onları yanınızda məscidə gətirin. Bu sizin Ramazan hədəfiniz olsun. Ramazanın haqqını verməlisiniz. Sübh və işa namazlarını məsciddə qılmağa diqqət edin. Niyə? Çünki Allah Rasulu bizə sübh və işa namazlarını cəmaatla qılan bütün gecəni namaza keçirmiş kimidir, deyir. Bəs onda Ramazan ayında bütün gecəni namaz qılmış kimi qəbul edilməyi niyə əldən verək? Düşünün ki, buna Qədir gecəsi də daxildir. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin sözlərinə görə, sübh və işa namazını məsciddə qılaraq, üstünə Qədir gecəsini də namaz qılmış saylarsınız. Bu fürsəti niyə qaçıraq ki? Bunu özünüzə məqsəd edinin. Bu ay hamımız üçün xüsusi bir ay olacaq. Ona görə də çox səy göstərmək lazımdır. Özümüzü dəyişdirmək, bunu xüsusi hala gətirmək. Ramazan ayını özümüz və ailəmiz üçün xüsusi bir hadisə halına salmalıyıq. Allah Quranda, O istəyir ki, siz müddəti, buraxdığınız günlərin orucunu tamamlayasınız və sizi doğru yola yönətdiyinə görə onu uca tutasınız, deyir. Bu bir çox mənaya gəlir, amma misal verərək bir nöqtəni vurğulayaq. Deyək ki, bir nəfər bir işə girdi və iki şey etməlidir. Telefonlara cavab verməli və elektron məktublara baxmalıdır. Öhdəsinə düşənlər sadəcə budur. Etməli olduğu şeylər bunlardan ibarətdir. Və öz-özünə bəlkə bir neçə sənədi qısır kopya edib, resepsiyonda da oturum, əsil işimin yanında əlavədən şeylər də edim, deyə qərar verir. Və bu an müdiri gəlib, niyə telefonlara cavab vermirsən, deyə soruşur. Müəllim, bunların da lazımlı olduğunu fikirləşdim, deyirsən. Sizcə bu şəkildə işinizi əlinizdə tuta bilərsiniz? Əlbəttə xeyir. O adam müəyyən bir vəzifə üçün işə alınmışdı. Onun prioriteti işinin nə olduğunu özünün qərar verməməsi idi. Bu prioritetləri onsuz da müdiri ona vermişdi. Müdiri ona, ən önəmli şey budur və budur demişdi. Nəyə önəmli deyirsə önəmlidir, nəyə önəmsiz deyirsə önəmsizdir. Qərarı yalnız o verə bilər. Bu misalı çəkirik, çünki Allahın böyüklüyündən bəhs edirik. Və Allah bizi necə yönləndirdiyinə bağlı olaraq prioritetlər müəyyənləşdirir. Prioritetlərin nə olduğuna biz qərar vermirik. Və
Bəzilərinə görə Ramazandakı tək prioritet oruc tutmaqdır. Bəzilərinə görə isə sosiallaşmaq. Bu axşam kimin iftarına gedirik? Tək prioritetləri budur. Bəs prioritetləri kim müəyyənləşdirir? Allah Subhanahu və Teala. Bu ayı önəmli qılan şey nədir? Ramazanda heç kimin evinə gedə bilməsəz belə, heç nə olmaz. Əsas olan namazlarınızı doğru qılın və özünüzü düzəldin. Allahın kitabına yaxınlaşın. Quranı oxuyun, anlayın, düşünün. Quran üzərində təfəkkür edin. Doğru prioritetlər əlinizin altındadır. Sadəcə bunlarla əməl edin. Bu tipdə daha çox videodan xəbərdar olmaq üçün YouTube-da və yeni kanalına daxil ola bilərsiniz.